Fitnələr baş verdiyi zaman fitnələrin qabağında sabit qədəm olmaq üçün üçüncü səbəb fitnələr zamanı salih əməllər etməkdən yorulmamalıyıq, çəkinməməliyik qardaşlar. Əksər zaman fitnənin ən böyük bəxş etdiyi pis təsirlərdən insanlar fitnə baş verdiyi zaman salih əməllərdə zəifləyirlər. Bəziləri tərk eləyir, bəziləri azaltır, çünki əksər insanlar başlayır danışmağa. Əməl qalır qıraqda. Ona görə insanı sabit qədəm saxlayır fitnələr zamanı insan salih əməlləri çoxaltması. Sələfus salih bir müsibət baş verdiyi zaman, bir təhlükədən qorxduqları zaman namaza və ibadətə qapanarlardı. Çünki insanı xilas eləyir, əziz qardaşlarım. Allah Teala Qur'an-ı Kerimdə buyurur Nisa surəsinin 66-cı ayəsində: "Vəlau ennahum fa'alu ma yu'azun bihi lakana khayran lahum və ashadda tathbita." Əgər onlar onlara tövsiyə olunan şeyləri, yəni ibadətləri və s. kimi əmr olunduğu şeyləri yerinə yetirsələr, bu onlar üçün daha xeyirli olar və onları bu daha sabit qədəm saxlayar. Ona görə əziz qardaşlarım, bizlər fitnə zamanı, bizlər müsibətlər çoxaldığı zaman, haqla batil bir-birinə qarışdığı zaman, ortada hər kəsin oturub cahil-cahil danışdığı zaman və kimin arxasınca gedəsirsən, kimdən söz götürəsirsən, bu şeyləri bilmədiyimiz zaman çəkilib ibadətlərdə Allaha qapanmamız lazımdır. Və ibadətlərdə möhkəm olmamız lazımdır. Çünki bu şeylərə biz ibadətlərə möhkəm qapanmasaq, gedib sürüklənib onların düşdüyü bəlalara biz də düşəcək. İmam Müslimdə hədis gəlir, əziz qardaşlarım. İmam Müslim rəhməhullah rivayət eləyir Əbu Hüreyrə radiyalanhudan hədis. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur: "Bədiru bil əməl." Salih əməllər etməkdə tələsin. Salih əməllər etmək üçün yarışın və salih əməlləri çoxaldın. Və həmçinin əziz qardaşlarım, İmam Müslimdə gələn Maqil ibn Yəsər radiyallahudan hədis var. Peyğəmbər s.ə.v. buyurur: "Əl-ibadətu fil harc kəhicratin iləyyə." Fitnə zamanı ibadətdə möhkəm olmaq, fitnə zamanı ibadətə qapanmaq mənim dövrümdə mənə hicrət etmək kimidir. Yəni, bir insan fitnə zamanı ibadətlərdən möhkəm yapışarsa, ibadətlərdə zəifləməzsə, ibadətlərini çoxaldarsa, o Rasullaha hicrət etmiş kimi savab qazanar. İxlasla.com saytı tərəfindən təqdim olundu.